Bu gün səhər saat 09:00 radələrində Nizami rayon polis idarəsinin pos patrull xidmətinin əməkdaşı, polis nəfəri İsmail Məmmədov xidmətdə olarkən həyat yoldaşı, xanım Məmmədova 24-cü polis şöbəsində xidməti silahdan atəş açaraq qətlə yetirib. Xanım Məmmədovanın xalası Nəsibə Məmmədova danışıb. Biz onların ailəsinə qarışmamışıq. Onu eşitmişik ki, evi yaxşı dolandırır, sadəcə qısqancdır. Bacım qızının heç telefon nömrəsini də bilməmişəm. Övladları var idi, biri oğlan, biri qız. Anası hələ də xəbərsizdir. Çox xeyfo qızdan, deyə Nəsibə Məmmədova bildirib. Qeyd edə ki, baş prokurorluq polisin arvadını gülləliyərək öldürməsi ilə bağlı məlumat yayıb. Bu gün, yəni sentyabrın 30-da xanım Məmmədovanın qəsdən öldürülməsi barədə məlumat daxil olub. Aparılan araşdırmalarla zərər çəkmişin əri, Nizami rayon polis idarəsinin pospatrul xidmətinin əməkdaşı, polis nəfəri İsmail Məmmədovun xidmətdə olarkən şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı. Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində xidməti silahdan atəş açaraq xanım Məmmədovağanı qəsdən öldürməsi müəyyən edilib. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 120.2.4-cü Xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. İsmail Məmmədov şübhəli şəxs qismində istintaqa cəlb edilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.